Zibili çıxıbdı lap o dünyanın. Çox yalanlar ayaq tutub yürüyür. Güçsüzlər güclünü yıxır, sürüyür. Qeyrət tapdalanır, vicdan sürüyür. Zibili çıxıbdı lap bu dünyanın. Bu dünyanı düşündükcə dərindən. Görürsən ki, çaqqalı çox şirindən. Çoxu dönüb imanından, dinindən. Zibili çıxıbdı lap bu dünyanın. Tülkülər şir olub meydan sulayır. İtlər sahibinə quyruq bulayır. Aslanın yurdunda çaqqal ulayır. Zibili çıxıbdı lap bu dünyanın. Bu fani dünyanın altı üstü var. Çaqqalı, tülküsü, iti, qurdu var. Qətliyam törədən neçə ordu var. Zibili çıxıbdı lap bu dünyanın. Kimi kef damaqda çalıb oxuyur. Kiminin acından ağzı qoxuyur. Kimi qardaşına torba toxuyur. Zibili çıxıbdı lap bu dünyanın. Kasıblıq kasıba ağır yük, şələm. Mərdlərə qururlar min tor, min tələ. Dünyanın axırı deyil ki hələ. Zibili çıxıbdı lap bu dünyanın. Yoxsullar, yetimlər fikir çəkirlər. Kasıblar zülm ilə torpaq əkirlər. Şahlar pulu tərəzi ilə çəkirlər. Zibili çıxıbdı lap bu dünyanın. Kişilər olubdu tamahın qulu. Seçilmir qızların gəlini, dolu. Çoxu, çoxu Allah bilir qızılı, pulu. Zibili çıxıbdı lap bu dünyanın. Rüşvətsiz xəstə can tapmır şəfanı. Yoxsullar çəkirlər min bir cəfanı. Varlılar sürürlər zövqü səfanı. Zibili çıxıbdı lap bu dünyanın. Kimi əsir olub, kimisi kölə. Kimi kimsəsi yox dərdini bölə. Kimi yalvarır ki, barı tez ölə. Zibili çıxıbdı lap bu dünyanın. Kimi çox istəyib, azı olubdu. Kimi bu qismətdən razı olubdu. Kimi ova cuman tazı olubdu. Zibili çıxıbdı lap bu dünyanın. Kimisi olubdu qızıla xəstə. Kimisi cəhd edir canına qəstə. Kiminin başında bir quldur dəstə. Zibili çıxıbdı lap bu dünyanın. Kimi hər gördüyün tərsinə qanır. Kimi bu dünyanı özünün sanır. Kimi həm dünyanı həm özün danır. Zibili çıxıbdı lap bu dünyanın. Rüşvət yol açandan çərçi bazara. Düşmüşük hər cürə dərdi azara. Allah lənət etsin mərdi mazara. Zibili çıxıbdı lap bu dünyanın. Yoxsul az yalavaz, nökər, qul, əsir. Kasıbın sərvəti bir köhnə həsir. Varlıda qılıncın tərsi də kəsir. Zibili çıxıbdı lap bu dünyanın. Gözü yol çəkənin qulağı səstə. Kimi iş axtarır, kimi az, xəstə. İnsanlıq, mərhəmət, ölüb çox kəstə. Zibili çıxıbdı lap bu dünyanın. Varlılar tikdirir saraylar, qəsir. Yoxsul bir həsirdir, bir Məmməd nəsir. İnsanlar olubdu tamaha əsir. Zibili çıxıbdı lap bu dünyanın. Dost, qardaş olubdu düşmənlə ortaq. İkiyüzlü, satqın, bic, iblis, yaltaq. Axı belə dərdi, biz necə dartaq? Zibili çıxıbdı lap bu dünyanın. Şeytan ciridində gəzən mələyin. Əsirik min hilənin, kələyin. Başı çıxmır, çərxi dönmüş fələyin. Zibili çıxıbdı lap bu dünyanın. Vermə keçən ömrü aparsın yelə. Varlığın bağlıdır bir nazik telə. Düzəlməz bu dünya, bax innən belə. Zibili çıxıbdı lap bu dünyanın.
güc alırlar Əzrail'dan, fələkdən, iblislər əl çəkmir hiləkələşdən, şeytanlar seçilmir huri mələşdən, zibili çıxıbdı, laf bu dünyanın, dünyanın cənginə alıb xəyanət, insanlarda yox etibar, dəyanət, kim sabaha verə bilər zəmanə, zibili çıxıbdı, laf bu dünyanın, yoxdur həyat eşkin, ruhu, həvəsi, sabaha inamı ölüb çox kəsin, çoxları qorxudan çıxarmır səsin, zibili çıxıbdı, laf bu dünyanın. Məmur haram yeyir, haram dişləyir, güclülər gücsüzə hürür, kiçikləyir, kasıblar varlıya nökər işləyir, zibili çıxıbdı, laf bu dünyanın. Kimi var dövlətə olub da əsir, kimi özü üçün tikdirib qəsir, kimi cəllad olub neçə baş kəsir, zibili çıxıbdı, laf bu dünyanın. Sanki göy üzündə ildırım çaxır, alovu yer üzün yandırır, yaxır, varlılar yoxsula nifrətlə baxır, zibili çıxıbdı, laf bu dünyanın. Bu fani dünyada qəribəm demək, bir qərib görəndə hürər hər köpək, aparır məzara bizləri tək-tək zibili çıxıbdı, laf bu dünyanın. Başı sağ saxlayan səbir olubdu, qozbeli düzəldən qəbir olubdu, çaqqallar şir, hələnk, bəbir olubdu, zibili çıxıbdı, laf bu dünyanın. Kiminin baş əymək gəlmir əlindən, kiminin yalvarmaq düşmür dilindən, kimi cana doyub yaltaq əlindən, zibili çıxıbdı, laf bu dünyanın. Güc bir olsa dağ oynadar yerindən, cahil insan düşünənməz dərindən, heç əl çəkməz mərdim azar şərindən, zibili çıxıbdı, laf bu dünyanın. Şair, çox düşünməsən də dərindən, milləti bezdirmə boş sözlərindən, kimlər zövq alacaq şiirlərindən, zibili çıxıbdı, laf bu dünyanın. İlqar, İlqar bəsdir daha, gəl çox danışma, haqsızlıqla, cəhalətlə barışma, dünyanın işinə heç vaxt qarışma, zibili çıxıbdı, laf bu dünyanın. Dünyanın işinə heç vaxt qarışma, onsuz da zibili çıxıbdı laf bu dünyanın. Zibili çıxıbdı laf bu dünyanın. Laf bu dünyanın.